Sizlərə Lovol 404 texnikasını təqdim edəcəm. Bu traktor kompakt ölçüyə və yüksək gücə malik olmaqla kiçik və orta ölçülü bağlarda yüklərin daşınması və digər işlərin görülməsi üçün əlverişli imkan yaradır. Traktorun qarşısında 80 kiloqramlıq ön yük mövcuddur. Traktorun mühərriki 4 silindirli 40 at gücündədir. Traktorun dirsəkli valı dəqiqədə 2400 dövrlə fırlanır. Bu texnika sinxron ötürməli 8 irəli, 8 geri sürətlər qutusu ilə təchiz olunub. Traktorun quyruq mili iki fərqli rejimlə 540 və 1000 dövr dəqiqə rejimdə çalışa bilir. Bu da sahədə çalışarkən müxtəlif aqreqatlarla çalışmaq üçün əlverişli şərait yaradır. 4 ədəd arxa hidravlik çıxışa malik bu traktorda arxa hidravlik qollar 600 kiloqrama qədər yük götürmə qabiliyyətinə malikdir.